Sen yine ümit ver, ayızı dönmüş. Arada yanına sal. Darıxıram. Onu təkrar edin, də bilər. Neçə tin dönürsən? Küsənə qısa. Ömür bircə addım, necə də qısa. Hərdən gec yatıram, gecə də qısa. Yuxudan duruyorum çal, darıxıram. Nəfəs al, küləyi yeni danışdır. Evindən didərgin eli danışdır. Aşıq, köklə sazı, teli danışdır. Kərəmi havası çal, darıxıram. Bahar erkən gəlir, hər tərəf çiçək. Çəsəbələr. Gəlin ağazların budağı göyçək. Bu dəfə yamanca darıxdım gerçək. Qayıt gəl, yanımda qal. Darıxıram, darıxıram. Vay pro. Əmirxanın ən sevdiyi şeydir bu. Nə qədər Əmirxan yalvardım sənə, günahım olsaydı yalvardım belə. Ay Eşən, demə ki, mən ömür vermişəm sənə, onu da yarımçıq yaşadım Allah. Ağır şələsini götürmədi. Gen gündə yadıma gətirmədiyim, dar gündə dadıma yetən dostları. Dostan bezər, qanqal bitirmə, bəhmə. Zər götür, zirzibil götürmə, bəhmə. İtirmə, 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 bəhmə.
İtirsen tapmazsan iten dostları. İtirsen tapmazsan iten dostları. Sağ ol, teşekkürler Yaşar. Sevintim içinde tebessüm kimi. Bir gönlün erman var, yasam utanmaz. Minimde öfler maylanar kimi. Düşürge bana kimi. Atam anam aldın elime. Hayır şah. Atam anam aldın elimle. Elimde koydum tek beni dünya. Ayrı bir yerden yere vura vura sınadım çektik imtihana çek beni dünya. Şeş verip beş verim elimden erdin. Vaktim karşısına seçim derdin. Sine geldim indi, yıksa eser beni, meyver dünya. Şirvan torpağında, abele Şirvan torpağında ümmet de bu izanı kesme olmaz. Bu izan bir Habil bir defa gelir. Habil Aliyev'den bir deli, ikinci Habil Aliyev gelmez. Hiç ikinci Habil Azim oldu olmayasın, ikinci Alim Kasım oldu olmayasın. Esas odur bir tane yaramasan, senden bin tane olmuyor. Bir defa torpağa tohum sepilir. Hoş geldin. Hiç azar Xani Segah var da yakın ki. Ha bak. Xani Segah var. Bize kuplet çok yok. Erşen senin katına bir Xani Segah bir kol al. O da şey yaklaşa düşsün. Bilmem yolumuz uzaktır. Allah çok çok her versin. Bu da neşe bir grup var değil mi?